Əl-Mumtahina İmtahana çəkilən qadın surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. Ey iman gətirənlər! Mənim düşmənimi də öz düşməninizi də özünüzə dost tutmayın. Onlar sizə gələn həqiqəti inkar etdikləri halda Siz onlara mərhəbənlik göstərib sirrinizi açıb deyirsiniz. Rəbbiniz olan Allah'a iman gətirdiyiniz üçün onlar peyğəmbəri və sizi yurdunuzdan qovub çıxardılar. Əgər siz mənim yolumda və mənim razılığımı qazanmaq uğrunda cihadə çıxmısınızsa, onlara gizlində mərhəbənlik göstərirsiniz. Mən sizin gizli saxladığınızı da açıq etdiyinizi də bilirəm. Sizlərdən kim bunu etsə, doğru yoldan sapmış olar. Əgər onlar sizi ələ keçirsələr, sizə düşmən kəsələr, əlləri və dilləri ilə sizə pislik edər və sizin kafir olmanızı istəyərlər. Nə qohumlarınız, nə də övladlarınız sizə bir fayda verə bilər. Qiyamət günü Allah sizi bir-birinizdən ayıracaqdır. Allah nə etdiklərinizi görür. İbrahim və onunla birlikdə olanlarda sizin üçün gözəl bir nümunə vardır. Onlar öz qövminə dedilər: Həqiqətən biz sizdən və sizin Allahdan başqa tapındığınız şeylərdən uzağıq. Biz sizi inkar edirik. Siz bir olan Allah'a iman gətirinciyə qədər bizimlə sizin aranızda daim ədavət və nifrət olacaqdır. Yalnız İbrahimin öz atasına "Mən sənin üçün mütləq bağışlanma diləyəcəyəm. Fəqət Allahdan sənə gələn əzabı dəf edə bilmərəm" deməsi istisnadır. Onlar dedilər: "Ey Rəbbimiz, Biz yalnız sənə təvəkkül edir və yalnız sənə üst tuturuq. Dönüş də yalnız sənədir. Ey Rəbbimiz, bizi kafirlər üçün sınaq etmə. Ey Rəbbimiz, bizi bağışla. Həqiqətən sən qudretlisən, müdriksən. Onlarda sizin üçün Allah'a və axirət gününə ümid bəsləyənlər üçün Gözəl nümunə vardır. Kim üz döndərsə bilsin ki Allah zəngindir, tərifə layiqdir. Ola bilsin ki Allah sizinlə ədavət bəslədiyiniz kimsələr arasında dostluq yaratsın. Allah hər şeyə qadirdir. Allah bağışlayandır, rəhimlidir. Allah din uğrunda sizinlə vuruşmayan və sizi öz diyarınızdan qovub çıxartmayan kimsələrə yaxşılıq etməyinizi və onlarla insafla davranmanızı sizə qadağan etmir. Şübhəsiz ki, Allah insaflı olanları sevir. Allah sizə ancaq sizinlə din uğrunda vuruşan, sizi diyarınızdan qovub çıxardan və çıxarılmanıza kömək edən kimsələrlə dostluq etməyinizi qadağan edir. Onlarla dostluq edənlər zalımlardır. Ey iman gətirənlər! Mömin qadınlar hicrət edib sizin yanınıza gəldikləri zaman onları imtahana çəkin. Allah onların imanını daha yaxşı bilir. Əgər bunların mömin olduqlarını bilsəniz, Onları kafirlərə qaytarmayın. Nə bunlar onlara halaldır, nə də onlar bunlara halaldılar. Kafirlərin bu qadınlara sərf etdikləri mehri özlərinə qaytarın. Həmin qadınların mehrlərini özlərinə verdiyiniz halda onlarla evlənməyinizdə sizə heç bir günah yoxdur. Kafir qadınlarınızı Kəbin altında saxlamayın. Sərf etdiyiniz mehri tələb edin. Qoy onlar da mömin qadınlara sərf etdikləri mehri sizdən tələb etsinlər. Allahın hökmü budur. O sizin aranızda hökm verir. Allah biləndir, müdrictdir. Əgər zövqcələrinizdən hər hansı biri sizi qoyub kafirlərin yanına getsə, Və siz də kəfirlərlə vuruşub qalib gəlsəniz, ələ keçirdiyiniz qənimətdən zövqcələri çıxıb getmiş kimsələrə onların sərf etdikləri mehr qədər verin. İman gətirdiyiniz Allahdan qorxun. Ey peyğəmbər, mömin qadınlar Allah'a heç bir şərik qoşmayacaqlarına, oğurluq və zina etməyəcəklərinə uşaqlarını öldürməyəcəklərinə, əlləri ilə ayaqları arasından olanı yalanla örtbasdır etməyəcəklərinə və heç bir yaxşı işdə sənə qarşı çıxmayacaqlarına dair sənə beyyyət etmək üçün yanına gəldikləri zaman onların beyyyətini qəbul et və Allahdan onlar üçün bağışlanma dilə. Həqiqətən Allah bağışlayandır, rəhəmlidir. Ey iman gətirənlər! Allahın qəzəbinə gəlmiş adamlarla dostluq etməyin. Kəfirlər qəbirdəkilərin bir daha diriləcəyinə inanmadıkları kimi axirət günnədə ümid etmirlər.